Açmışsınızsa sizin de əhvalınız süper olsun və biz həmkarımızla bağlantı edəcəyik. Çinarə dərs prosesini bizə göstərəcək. Bəli. Və hal-hazırda bağlanırıq Çinarəyə. Çinarə, bizə eşidirsən mi? Çinarə, sabahın xeyir bir daha. Sabahınız xeyir bir daha. Sabahınız xeyir olsun. Dəniz, Sənan. Bəli, biz artıq ikinci dəfədir ki, sizdən canlı bağlantıdayıq. Bugün isə biz gəlmişik məktəbə. Hal-hazırda biz Yasamal rayon 18 saylı, Mikayıl Müşfiqanın 18 saylı tam orada məktəbdəyik. Və bilirsiniz ki, ölkə üzrə ötən gündən artıq bilik günü başlayıb, ilk dərslər başlayıb. Düzdür, ibtidai siniflər məktəbə gəlirlər. Amma yenə də biz istədik ki, göstərək bugün məktəbdə ilk dərs necə keçirilir, ibtidai siniflərin dərsləri necə aparılır. Bilirsiniz ki, ənənəvi dərs üsulu ilə yanaşı, həm də hal-hazırda ölkə üzrə yeni sistem tətbiq olunur. Onlayn dərslər, virtual dərslərə start verilib. Mən istəyərdim ki, elə məktəblərdə ilk dərsin necə keçirilməsi ilə bağlı məktəbin direktoru Rəna müəllimə ilə həm söhbət olaq, sizə və tamaşaçılara məlumat versin. Rəna Süleymanova 18 saylı tam orta məktəbin direktorudur. Rəna müəllimə, sabahınız xeyir olsun. Necə keçirilir dərslər bununla bağlı istəyərdik tamaşaçılara məlumat versin. Hamınızı salamlayıram, bir daha bütün tamaşaçılarımızı. Və demək istəyirəm ki, çox şadıq ki, dünəndən etibarən məktəbimizdə bilik günü başlayıb və bununla əlaqədar olaraq artıq dərslərə start verilib. Məktəbimizdə bütün ölkəmizdə ümumiyyətlə birinci dərslər gigiyena qaydalarında necə istifadə olunmalıdır, şagirdlər özlərini qorumaq üçün necə özlərini aparmalıdırlar. Bax, bütün bu dərslər, ilk dərslər bu mövzuya həsr olunub və müəllimlərimiz də böyük həvəslə xüsusi videolar hazırlayıblar, xüsusi bu mövzuya hazırlaşıblar və şagirdlərimizi bu barədə məlumatlandırırlar və təlimatlandırırlar. Fürsətdən istifadə edərək yeni dərs ilinin başlanması üçün, bax, bu cür xüsusi karantin şəraitində bu imkanı yaradan Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyeva dərin-dərin bütün təhsil işçiləri, şagirdlər, valideynlər adından dərin minnətdarlığımızı bildiririk. Eyni zamanda bizi daima təlimatlandıran, o çox yerində düzgün təlimatlar, məsləhətlər verən Azərbaycan Respublikası Təhsil Nazirliyinə, Bakı Şəhər üzrə Təhsil İdarəsinə dərin minnətdarlığımızı bildiririk. Çünki canlı dərslərin yerini heç bir onlayn dərs vermir. Şagirdlərimiz, müəllimlərimiz, valideynlərimiz çox şadırlar. Yəni, paralel olaraq onlayn dərslər də keçirilir təbii ki. Mən istəyərdim ki, bizim operatorumuz sinif otağını göstərsin. Mən çox təəssüf eləyirəm ki, biz sinifə daxil ola bilmirik, heç operatorumuz da daxil ola bilmir. Çünki bilirsiniz ki, Bakı Şəhər Təhsil İdarəsi xüsusi təlimat qaydaları hazırlayıb, hansı ki, o qaydalara əsasən dərslər keçirilir və sinif otağına biz sırf o səbəbdən daxil ola bilmirik. Amma elə Elgün yəqin göstərdi, əziz tamaşaçılarımız sizə, həm də elə aparıcılara ki, sinif otaqlarında da uşaqlar, şagirdlər xüsusi sosial məsafənin qorunması şərti ilə əyləşdirilib və elə dərs prosesində də bütün bu qaydalara riayət olunur. Rəna müəllimə, bu hansı sinifdir və bir də istəyərdim ona aydınlıq gətirək ki, tənəffüs prosesində mən gördüm ki, bayaq biz biraz tez gəlmişdik, əziz tamaşaçılar. Tənəffüs prosesində deyəsən uşaqlar sinifdən çıxmadılar. İndi mən sizə bu məsələləri də başa salım. İnanın ki, ən xırdalıqlara qədər də bizə təlimatlar göndərilib. Siniflər iki qrupa bölünürlər, əgər şagird sayı çoxdursa, birinci və ikinci qrup. Əvvəlcə sinifin yarı hissəsi təhsil alır. Çox böyük dezinfeksiya işləri aparıldıqdan sonra məktəbdə bir saat ərzində digər qrup məktəbə gəlir. Tənəffüsləri də biz elə etmişik ki, növbəli tənəffüslərdir. Əvvəlcə bir sinif çıxır, sonra o biri sinif çıxır ki, dəhlizlərdə belə sıxlıq yaranmasın, sosial məsafə qorunsun. Aydın, təşəkkür edək. Bu ikinci sinif idi. İkinci sinifin dərsinə mani olmayaq bizdə və istəyərdik ki, sözü aparıcılarımıza verək. Dəniz Sənan, söz sizdədir. Təşəkkürlər Çinarə, çox sağ ol. Çox sağ ol, təşəkkür edirik. Bilirsən, bizim